Abşeron rayon icra hakimiyyətinin təşkilatçılığı ilə 27 sentyabr Vətən Müharibəsi şəhidlərinin anım gününə həsr olunmuş Şəhidlər Bizim Qürurumuzdur adlı tədbir keçirildi. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Abidin Fərzəliyev, rəsmi nümayəndələr, şəhid ailələri, qazilər iştirak etdilər. Tədbir Ulu Öndər Heydər Əliyevin heykəlinin önünə gül dəstələrinin qoyulması ilə başladı. Sonra dövlət himni səsləndi. Ardınca ümumili lider Heydər Əliyev və şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Allah şəhidlərimizə rəhmət eləsin. Çıxış edənlər bildirdilər ki, 2 il öncə Müzəffər Ali Başkomandan İlham Əliyevin əmri ilə Azərbaycan ordusu əks hücum əməliyyatına başladı. 44 gün davam edən döyüşlər nəticəsində torpaqlarımız işğaldan azad edildi və ərazi bütövlüyümüz bərpa olundu. Dəmir yumruq düşmənə sarsıdıcı zərbələr indirdi. Şəhidlərimizin qisası son damla qanlarına dək alındı. Bugün də dövlət tərəfindən şəhid ailələri və qazilərə xüsusi diqqətlə yanaşılır. Bilirsiniz ki, anım günü müqəddəs zəfər bayramımızın başlanğıc günü idi və bizim silahlı qüvvələrimiz, başda Ali Başkomandan möhtərəm cənab prezidentimiz İlham Əliyev olmaqla onun əmri və tapşırıqları əsasında məhz 27 sentyabrdan mənfur düşmənlərimizin xain hücumlarının qarşısını alınması məqsədi ilə müqəddəs döyüşlərə qoşuldular və cəmi 44 gün ərzində biz mənfur düşmənlərimizi məhv etdik. Bu döyüşlərdə Respublikamızın bütün bölgələrindən olduğu kimi Abşeron rayonunun da yüzlərlə oğlanları könüllü surətdə döyüşlərə qoşularaq vətən müharibəsində layiqincə iştirak etdilər. Millətimə can sağlığı, uzun ömür arzulayıram. Allah Cənab Ali Başkomandanımızın canını sağ eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində bu millət öz torpaqlarını, ata-baba torpaqlarına qayıdıblar. Yığışmış bu Abşeron rayon icra hakimiyyətinin təşəssüsü ilə anım gününə iştirak etmə tədbirdə. Buradan mən şəhid ananın səbir diləyirəm. Allah rəhmət eləsin şəhidlərimizi. Abşeron rayon icra hakimiyyətinə də təşəkkür edirəm. Bütün şəhidlərə rəhmət diləyirəm. Mən o qədər oğlumla fəxr eləyirəm. Belə fəxr eləyirəm ki, oğlumla o vətənin oğluydu. Mən oğlumla fəxr eləyirəm. Allah vətənimizi qorusun, ordumuzu qorusun. Bütün şəhidlərimizi Allah rəhmət eləsin, ruhları şad olsun, yerləri cənnət olsun. Allah devlətimizə də güc qüvvət versin. Allah cəm şəhidlərimizin ruhunu şad eləsin, qazilərimizə şəfa versin. Allah ordumuzu qorusun, Ali Başkomandamızı qorusun, vətənimizi qorusun, əsgərlərimizi qorusun. Mən oğlumla fəxr edirəm, qürur duyuram. Qeyd edək ki, Prezident İlham Əliyevin 2020-ci ilin dekabrın 2-sində imzaladığı Azərbaycan Respublikasında anım gününün təsis edilməsi haqqında sərəncama əsasən 27 sentyabr hər il anım günü kimi qeyd olunur.